İşğaldan azad olunmuş ərazilərdə kənd təsərrüfatının inkişafı əsas istiqamətlərdən biridir. Bu baxımdan suvarma suyu ilə təminat prioritetdir. Bunu Ağdamda səfərdə olan Başnazirin müavini Şahin Mustafayev jurnalistlərə açıqlamasında deyib. Başnazirin müavini bildirib ki, Qarabağda yeni kanalların tikintisi də nəzərdən keçirilir. İşğaldan azad olunan ərazilərdə 13-cü çayımız var bizim. Eyni zamanda 9 su anbarımız var. Bununla beraber komissiya çerçevesinde teklifler var, bu teklifler öğrenilecek ve bu teklifler esasında əlaqələndirmə qərargahına ve yekunda ülke rehberine təqdim olunacak. Yeni su anbarların relefi uyğun tikintisi meseleleri var. Bu teklifler yaxşı öğrenilecek ve bu haqda da teklifler irəli sürülecek dediğim kimi yeni kanalların tikintisi ve nəzərdən keçirilir. Mən misal gətirə bilərəm. Araz çayı üzerinde bilirsiniz Qız Qalası su anbarı inşa olunub ve 2016-cı ilde İran İslam Respublikası ile imzalanmış saziş əsasında hem Qudafərin su anbarı hem Qız Qalası su anbarı da 50% pay Azərbaycanındır ve Azərbaycanın hüququ var Qız Qalası su anbarına yeni kanal su kanalı tiksin ve oradan saniyədə 50 kub həcmində su götürsün. Şahin Mustafayev bildirib ki, azad edilən ərazilərdə yeraltı və yerüstü su ehtiyatlarının qiymətləndirilməsi zəruridir. Bu məqsədlə 13 hidroloji stansiyanın quraşdırılması və müşahidə kəşfiyyat quyularının qazılması nəzərdə tutulur. Cənab Prezident iyun ayının 14-də Füzuli rayonunun aşağı köndələn çay su anbarına səfər edərkən artıq bəyan etdi ki, ölkədə su mənbələrin xəritəsi hazırlanır. Bəli, o xəritənin üzərində iş gedir. Çalışacaq qısa müddətdə artıq ilkin layihəsini hazırlayaq, təqdim edək. Xəritə elektron şəkildə hazırlanır və çox səmərəli və çox bir baxımlı bir sənədə çevriləcək. Eyni zamanda çox vacibdir ki, su resursları yenidən qiymətləndirilsin. Çünki qiymətləndirmələr, mən demişdim ki, təqribi qiymətləndirmələrdir. Bunun üçün nəzərdə tuturuq, yeraltı su həcmləri dəqiqləşdirilməsi üçün bu şəhərdə kəşfiyyat quyularının qazılması, onların yerləri müəyyən ediləcəkdir və Ağdam rayonu da istisnadır. Burada ilk növbədə müəyyən olunacaqdır. İçməli su baxımından çox vacibdir. Ümumilikdə azad edilmiş ərazilərdə 2 milyard kubmetr su ehtiyatları var. Hesab edilir ki, bu ehtiyatlar tələbatı tam ödəməyə imkan verəcək.